Sabahınız xeyir olsun. Səhərdir, indi saat 8-dir. Uşaqlar yatmışkən gəlmişəm balkonu təmizləyim. Süpürdüm belə 1-2 gün bundan qabaq Göygöldə yaman bərk külək oldu. Göygöldə yaşayanlar bilər. Gəncədə də oldu. Mamadan soruşdum, deyir Gəncədə də yaman bərk külək olmuşdu. Bütün hər yeri belə yarpaq eləyibdi. Buralara da gətirib yarpaqlar doldurub gərək buraları da süpürüm. Düşün, birinci balkonu təmizləyim. Belə süpürmüşəm, yığmışam belə. Təmizləyim balkonu, bunların da sütünü gərək dəyişim, çünki çox toz oldular. Balkonu süpürdüm, indi yığım zibilləri gətirmişəm torba. Torbaya yığım götürüm, sonra silim balkonu. İnşallah. Belə, bunları da hələ ki belə saxlamışıq, çünki biz bu balkonu beton eləmək istəyirik. İnşallah. Ona görə hələ ki bu linolları elə belə də qalıbdır da, bərk etmirik. İnşallah buranı beton eləmək istəyirik ki, rahat olsun. Aşağında düşüm süpürüm. Düzdür, burada elə də yarpaq yoxdur. Ən çox buralara olmuşdu. Buranı da yol süpürənlər gəlib süpürürlər. Amma pilləkəni mən özüm süpürməliyəm. Bir dənə silmək qaldı. İndi buranı da silim. Balkon hazırdır. Biraz da komet tökdüm içinə ki, daha yaxşı təmiz olsun buralar. Həmişə çəkəndə rahat eləyə bilmirəm bir əlinə. İşimin arasında da dedim özümə səhər yeməyi hazırlayım. Bunu təkcə özüm eləməmişəm. Biraz da çox elədim ki, uşaqlar da bilirəm sevirlər. Ona görə onlar da yesinlər. Simitin arasına belə pendir yaxıram. Adi bu səhər yediyimiz pendirlərdən. Tosterda da eləyirəm. O birisi tosteri çıxartmadım. O çox yekədir. Onu korobkadan çıxardana kimi. Uşaqlara görə bura qoya bilmirəm. Uşaqlar biraz böyük olsunlar inşallah. Elə mətbəx mebelin üstündə saxlayacağım. Onu ki tez-tez elə səhərlər toster demək olar ki, məni işlədirəm. Amma bunu indi hələ ki dedim eləyim. Belə simit də hər dəfə biz Gəncəyə gedəndə, elə dünən də getmişdik diş həkiminə axşam. Oradan aldıq. Hər dəfə Gəncəyə gedəndə biz bazar stordan mütləq simit almalıyıq. Uşaqlar çox sevirlər. Mən də belə sevirəm. Pendir qoyum arasına, tosterin də arasına qoyuram. Belə quruyan kimi olur, xırç-xırç olur. Çox dadlı olur. İşlərimi də bitirəndən sonra hazırlaşdıq, getdik Gəncəyə. Çünki uşaqlara bir-iki alınası paltar, ayaqqabı var idi. Onları dedik gedək baxaq Göygöldə. Çünki neçə dəfə getib baxmışam, görürəm ki, yox, Göygöldə ürəyimiz istəyən nəsə tapa bilmirik, çox çətin tapırıq. Ona görə elə dedik bir dəfəlik gedək Gəncədə baxaq. Mələkəyə şalvar istəyirik almaq, ad gününə hədiyyə. Bir də saraya lazımdır, bağçadan tədbir olacaq, 8 mart bayramına görə tədbir. Ona paltar lazım idi, ayaqqabısı yox idi, ayaqqabı istəyirdim alı. Ona görə elə getdik Gəncəyə. Burada da dedim sizin üçün yolu çəkim. Bura Gəncəlilər tanıyır, bura ən məşhur yerdir. Qatır Məmməddən gələn yoldur bu. Univermaqdan Qatır Məmmədə gedən yoldur, körpünün üstünə. Bu yoldan mən 4 il, hər gün getmişəm, universitetdə oxumuşam. Gəncə Dövlət Universitetində bizim korpus oradaydı, Qatır Məmmədin yanında, Qatır Məmməd heykəlinin yanında. Qatır Məmməd də niyə deyirlər? Çünki orada qabaqlar yarmarka var idi, yekə bir yarmarka idi. Biz uşaq vaxtı yadımda da həmişə gedirdik. Ona görə elə ora Qatır Məmməd qalıbdı. Orada da heykəl də var idi.
Yadımdadır, həmişə onun üstündə belə qarğalar otururdu. Mən də balaca vaxtda həmişə onlardan qorxurdum. Qarğadan çox qorxurdum. Üstündə də onun çox otururdu o heykəlin. Sonra o heykəli götürdülər. Elə yenə də oranın adı qalıb Qatır Məmməd tərəf. Mən də bu yolu hər il, 4 il, hər gün getmişəm. Gəlmişəm, ona görə bu yollar mənə çox doğmadır. Dedim sizin üçün də çəkim, siz də Gəncəmizi görəsiniz. Hava da qəşəng idi deyə çox gözəl bir video alındı. Bu tərəflərdə mağazinlər çoxdur deyə elə ona görə dedim gedək buradan baxaq nəyəsə uşaqlara. Burada mağazinlər çoxdur, seçim də çoxdur. Ona görə elə gəldik bu tərəflərə. Qoy siz gülü götürün. Gülü. Görün. Bu nətərdir, bu yaxşıdır. Ha, bu qəşəngdir məncə. 1 manat. 1 manat. Çərşənbə gəlir deyə hər yerdə bu güllərdən satırlar. Burada da var. Biz aldıq uje. Hər yerdə 1 manatdır yəqin ki, elə o vaxtı, keçən ildə 1 manat idi. Ondan qabaqki da, indi də 1 manatdır. Elə hələ ki bir dənə götdüm, birinci çərşənbədə. Axırıncı çərşənbədə uje bir istəyirəm 3-4 dənə alım ki, həmin səməniyə qoyaq, qəşək. Həmin stolun üstündə bir neçəsi olsun, qəşək görsənir. Gəncədən aldıqlarımı istədim sizə göstərəm, orada çəkə bilmədim. Saraya belə krosovka aldıq ki, inşallah bu 8 mart bayramında tədbir olacaq, orada geyinsin, ondan sonra da geyinə bilsin. Onsuz da uşaqdır, belə məncə krosovka daha yaxşı olar. Özüm ayaqqabı almadım ki, elə birdən ora geyinəcək, vəsə. Amma krosovkanı inşallah bağçaya geyinəcəkdir, geyib gələndə. Bir də demişlər, belə sadə ağ kofta olmalıdır. Qol güdək. O da Sarada yox idi. Ona görə bir dənə ona belə kofta aldım. Düzdür, burasında belə bu tikilifdir, bura bu var. Bir də dalında belə bir şey var. Amma yenə də bu daha məncə yaxşıdır. Sadə ağ tapa bilmədim. Ona görə məcbur bunu götürdüm. Əsas odur ki, qabağı ağdır. Adi belə ağ koftadır. Şalvarıdır. Düzdür, ayağı uzundur. Onu kəstirəcəyik. Məlikə belə boş xoşlayır. Ona görə boş aldıq Məlikəyə şalvarı. Ad gününə hədiyyədir. Bacısına da almışdıq. Eynən demək olar ki, bu şalvardan da belə qaçdı. Hə, onunki biraz açıqdır rəngi. Ona görə Məlikə də bundan istədi. Hə, düzün deyim, mənim də xoşum gəldi. Çox vaxt bunlar bəyəndiklərini mən bəyənmirəm, amma bu dəfə xoşum gəldi bu şalvardan, qəşəngdir. Sadəcə ayağını biraz kəsdirəcəyik, vəsə. Onu da göstərim. Onu da Rənanın ayın biri ad günüdür, onu da almışdıq Rənaya. Bu da elə toçun ondandır. Belə. Munki da qaşdıdır. Mən də azdır qaş. Sən də biraz azdır. Rəna da biraz çoxdur. Amma xoşum gəldi ikisininki də yaxşıdır. Əsas o da əyinlərinə boş dursun. Axır vaxtı həmin moda elədi boş şalvarlar. Həm də ki belə qəşəng durur. Xoşum gəlir boş geyinəndə, əynində. Özüm də axır vaxtı boş sevirəm. Elə sevirəm bu gülləri. Özdə bayram, Novruz bayramına yaxın lap çox olur da. Yəni məncə də ondan qabaq olmur. Görməmişəm heç yerdə. Amma Novruz bayramına yaxın hər yerdə bunlardan satırlar. Amma heyfsilənirəm ki, bir dənə aldım. Kəşke yenə alardım. İndi hələ ki 6-cı gündür də. Çərşənbə hələ ki 2-ci gündür. Hələ 3 gün var. İnşallah birinci gün gedəndə ya 2-ci gün kursa gedəndə görüm, yolda görsəm bundan 2 dənə də alacağım ki, birini mətbəxdə elə, birini məsəl üçün bura qoyum, birini harasa bura qoyum, belə qoyum ki, gözümüzün qabağında olsunlar. Gülüm də artıq soldu, tulladım deyə. Gül burada qəşəng dururdu, qəşəng görsənirdi. Sevirəm hər yerə gül qoymağı, qəşəng görsənsin.